HB Güvən Klinikasının nəzdində pediatriya mərkəzi açılmışdır. Mərkəzimizdə 15-ə yaxın həkim çalışmaqdadır. Həkimlərimizin əksəriyyəti xarici ölkələrdə təhsil almış və ya ixtisaslaşmışdır. Ümum pediatrlarının yanaşı mərkəzimizdə uşaq nevroloqu, psixoloqu, dermatoloqu, endokrinoloqu, nefroloqu, uşaq cərrahı fəaliyyət göstərməkdədir. Bu da bizlərə təbii ki, daha fərqli xəstəliklərə kompleks yanaşma, diaqnoz qoyma və müalicə aparma imkanı sağlamaqdadır. Uzman anesteziyoloq, reanimatoloq Gülistan Bayramova. Uşaqlarda anesteziya eyni ilə böyüklərdə kimi güvənlə tətbiq edilə bilər. Bu durumda ən önəmli olan əməliyyat öncəsi uşaqları valideynlər müşayiəti ilə dəyərləndirmək və nəzərdə tutulan əməliyyata görə anesteziyanı planlamaqdır. Qəbul etdiyimiz xəstələri uşaq cərrahı olaraq və pediatriyanın hər branşında mütəxəssislər dəyərləndirir. Klinikamızda hər türlü pediatrik cərrahi əməliyyatlar mümkündür. Ən sıx rastladığımız xəstəliklərdən invaginasiya, apendisit, qızlarda yumurtalıq torsiyonu bizim klinikamızda laparoskopik olaraq icra olunur. Uşaq endokrinologiyası uşaqlarda şəkərli diabet, zob, böyrəkli vəzi xəstəlikləri, cinsi inkişaf problemləri, boy qısalıqları və s. kimi hormonal xəstəliklərlə əlaqədar olan bir elm sahəsidir. Nəzərə alsaq ki, uşaqlar böyüklərdən sadəcə öz ölçülərinə görə fərqlənmirlər. Onların hər yaş dövrünə görə xüsusiyyətləri özünə məxsusdur. Buna görə də uşaqlar mütləq uşaq mütəxəssisləri tərəfindən qiymətləndirilməlidir. Pediatrik mərkəzimizdə uşaqlarda kəskin və xroniki qlomerulonefritlər, pielonefrit, tubulyar xəstəliklər, sistem xəstəlikləri nəticəsində böyrək zədələnmələri, refluks nefropatiyası, kəskin və xroniki böyrək çatışmazlığının diaqnostikası, profilaktikası və müalicəsi ilə məşğul oluruq. Biz pediatri şöbəsi olaraq poliklinik şöbəmizdə xəstələrin qəbulu, peyvəndlərin olunması, təcili tibbi yardımda müxtəlif manipulyasiyaların həyata keçirilməsi və ambulans xidməti ilə daimi xidmətinizdəyik. Bir nevroloq olaraq iş fəaliyyətimiz yeni doğulma dönəmindən etibarən uşaqların inkişaf etaplarının dəyərləndirilməsi, uşaqlarda psixomotor inkişafda ləngimələrin vaxtında müəyyən edilməsi və uyğun tədbirlərin görülməsindən ibarətdir. Fəaliyyət sahələrimiz, xidmət sahələrimiz epilepsiya və bir sıra digər xoş xəstəli non-epileptik paroksizmlərin müəyyən edilməsi, baş ağrıları, baş gicəllənmələr, başın həcm və biçim pozğunluqları, hərəkət problemləri, yeriş problemləri, nitq problemləri, yuxu problemləri və istənilən növ nevroloji problemlərin vaxtında düzgün aşkarlanması, diaqnostikası və mümkün olan doğru müalicəsindən ibarətdir.